Bugün burada demeli Sergodan başka yani takadan başka burada Mişiko da ben de Allah məlumata görə iştirak edir o tenorundan gəlibdi demeli Elnurun dostudur ben ona da hoş gelmişsiniz deyirəm ve arz edirəm ki həmişə hər iki fal bir-birinə görüşəndə qoy belə gözəl günlərdə görüşdülər. Bir də ki, əvvəlləri bu dostluğu nə dirək edirlər bugün ki, bizə babalardan qalıb və bizim də hər birinin borcudur ki, bu dostluğu da davam edəndir. Qadın o işi görür, qədiyə və tıxınıma burada nə var? Ay, heç bu meqobroba artıq evan elə, artıq uşu bir eləyək, çönitin abimiz meqobroba etimi yaratan. Və çön meqorub, deyəkən etimi yaratan. Erzi baliyak kırıb çönmür, heç meqobroba qədəyib qovu qovu. Ale to len trochu, to je moje trochu modita. A já mikrofonet to je moje len. A je to a to je len. Měl jsem moc, že mám tři kdeva na obědě. Musiqi xahiş edirik. Thank you.
Nerman
Ümumiyyətlə Allah Taala bu qohumluqları qovuşduranda insanları bilirsəm, o xoş günlə təsadüf eləyibdir ki, ikisi də doğrudan da yaxşı olanlar, yaxşı ailələr bir-biri ilə qohumluq əlaqəsi qurur. Quran gün Allahın xoş günlə düşən qohumluğa xeyir versin. Sizlərə can sağlığı diləyirəm. Çox gözəl, mən sizlərə bir daha can sağlığı arz edirəm və yenə deyirəm ki, bu o da heç də o deməkdir ki, siz məzini tərk edəcəksiniz və bildiyiniz ki, mən sizin buğun sürəcək, ona görə də siz yorulmayasın deyə sonradan yenə oynamaq üçün, rəqs eləmək üçün imkan şərait ayıracaqdır. Buyurun. İnşallah. Hələ bir hədiyə təqib olacaq. Hədiyə var eləmə, onda kameradan da xayiş edəcəyim, mən mələ tam da öpürsün, ondan sonra qeynəm sizlərində, sonra biz adam verirəsiniz. Təbii ki, hədiyə təqdim olunan vaxtı biz də alqışlarımızı əsirgəməliyik inşallah. Bir alqışlarımızla təbii ki. Günün gün olsun, bu qayıtmaların böyük boyu da onun nişanlısına hədiyə verəsiniz. Çox sağ olun. Allah'a günlə paylaşın. Çox sağ ol, Vahid Qalağa qoy, sizə bu hədiyə düşərli olsun, uğur gətirsin, xoşbəxtlik, saadət gətirsin və gün o gün olsun ki, Vahid Qalada bu hədiyəni Ağurbəli bir xanıma öz toy məclisində o da hədiyə eləsin. Çox sağ olun və meydan sizlərindir. Böyük Orkun Kirvələr rəqs edir və bütün qohumlar.
Çox sağ olun, var olun. Kirmələr, eləcə də musiqilərimiz, hər birlərinizə minnətdar edirəm. Bəli, hörmətli məsələrim, bugün bu toy məclisində çox əziz qonaqlar iştirak edir. O cümlədən Bakıdan gələn Şəfiqə xanımı salamlayıram, xoş gəlmisiniz deyirəm. Arzu edirəm ki, bu doğulduğu boya başa çatdığı boyuna o bayan gələndə gözəl toy günlərinin sədasına, sorağına gəlsin. Baxmayaraq ki, bugün Bakıda yaşayır, yenə ürəyin qəlbi bu illə, bu orayla deyilir. Mən onu salamlayıram və eləcə də Şəfiqə xanımla buraya buyuranların hər birini burada görmək istəyirəm. Buyursunlar onların təbriklərini, xoş arzularını eşidək, ondan sonra məclis meydan qurarımı. Buyurun, xayiş edirəm. Xoş gəlmişsiniz, arz edir ki, həmişə gəldiyiniz yer, toy məclisləri getirdik, inşallahlar olsun. Çox sağ olun, mən də sizlərə minnətdarım edirəm və həmişə xeyirlərin başında dağılasıdır. Hörmətli məsələr, çox xahiş edirəm ki, sakitliyi görəcək, çünki buna zaldı, səs çox yayılır və deyilənlərə də qulaq atmalıdır. Gözəl bir musiqi xahiş edirəm. Həmin ailədə gözəl məsələ gəldi. Oh,
qonağımıza, anamıza da təşəkkür edirik. Bak, ay Kemal, sağ ol, ne güzel oynattı bizim bu aptekçi bacımızı. Ayrılabiliriz, hayırlı bir amaç. Çok sağ olun. Sağ olun. Var olun, her birinizle can sağlık arz edirəm. Fəq olması bir mahalı doğuluyam. Əbəs yerə deyilməzdi qabalım. Yağış, külək, fırtınalar döysə də sərt qayadı, döyülməzdi qabalım. Deyin dostum, hələ neçə xəbər var. Bu xəbəri o ellərə sən apar. Olmasaydı neçə şair sənətkar. Beşi var derdi var, aşklarını hem kızını derdi var. Koy düğünü hem kederi derdi var, derd önünde eğilmezdi kabalım. Halımızı kim bilmeye kim bile, çok çalıştı parçalayan yadıra. Doğma elim etek vermez yadı ele, parçalan. Mən bir daha sözü mehnatçılarımıza, söz qeydarlarına vermək istəyirəm. Böyük məmnuniyyətlə, çünki onlar bu gözəl toy mansına elə bunun üçün, bu gözəl toy mansını şənləndirmək üçün uzaq məsafəni qət edib gəlirlər. Bizlər buradayıq, amma o mehnatçılar yəni hər gün burada olublar. Və böyük məmnuniyyətlə mən yenə qalibi yuqarı buraya dəvət edəcəm. Buyursunlar, xahiş edirəm. Buyursunlar karşı gelen Meydan Məclis şairlərin sizlərə. Buyurun. Ay Hüsana, mikrofonunu hala bulalım bizlere. Bravo.
hedefi vardır adamda sanımda. Sen gelirken bu da düşürdü yanımda. Mio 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 geçim bino bino. Bir bahçımın bende ol altlara, çürülerim bende olan rahtlara. Şimdi baktık
söhbəti deyirəm əlli yüzümlə Əl yar mənim ola doymur izimlə Bir də bırak öptü mənim üzümlə Kavo, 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 içim, içim Hayatımı qalibim, mələn siyasəti var Onu dəmə meyhanı, nə yaxşı həbəbi var Onun səni öpmənizin səbəbi var Gedirsin o, gedirsin o, gedirsin o, gedirsin o Hansı qızdı o? Ha, bu qızdı mənə, ha, bu qəşək qızdı. Gəlin bu qız əvvəlcə bir alqışlayaq. Sən neçə yaşın var qızın? Neçə yaşın? 6? Ay, sağ ol, mən qəşək qızdı bu. Ha, indi mən qarşı edirəm kameradan fotoğrafın kəsilməsini, mərəsini təşkil edib. Fəhmən, əzim bir musiqi səslədirəm. Başdı, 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 başdı. Thank you.
bana bahis demiştiler. Bakta bir bankalar demiştiler. Eller verdi, eksik oldu. Buyurun, buyurun. Suintiriz, bir lira relaksimiz var. Tabii ki katılmamanız geldi. Evet. Ya şimdi bu balaca şalanda biraz kenar edeyim ya, tamam mı? Hindistan'dan donağımız bana. Uçta bölümde, donukta uf. Thank you.
35. Yansın sakat filo. Seni ben aldım, seni ben aldım, seni ben aldım.
da çok güzel bir rap selamlar. Ben bu konuların her birilerine can sağlık arzuluyorum. Ben arzuluyorum ki her birileri koy hoşbaxt olsunlar. Ha bir saniye sizden bir mani istemişler. Bayağı da ben gözlemiştim. Ah. Başla olsun olsun. Bir acayip. Thank you.
Oh,
geldi yandı cangavallar. Şair var lezzet koyup da koyup, ortalıkta böyle istedar koyup, elhamızı almasa dar koyup, nedir onunla üsyan gavallılar, nedir onunla üsyan gavallılar. İçim söndü yandı cangavallılar, davam edilir koymuş angavallılar, davam edilir koymuş angavallılar. Nasıl bunlara yavaş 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 yavaş
istəyirsən, bir də gəlməyən də day istəyirsən, məlum adamdan da pay istəyirsən, ağzıma aş, yavaş, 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 gəl ay qıqış, yavaş, yavaş, yavaş. Görürsən, tetatet gedir qardaşım, atvet gedir, danet gedir qardaşım, heysa belə duet gedir qardaşım. Yavaş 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 y
Dostluğun kentte düşmanız darda. Dediler ben
yalan. Ben sizler için hemen kardeşimizle karşı ettim.
Kumarı benden sipariş ettiler. Ama bana Layla demir misin sipariş ettiler. Ben de onu seve seve okuyarım.